Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları Azərbaycanda saxlanılan Qarabağ separatçılarına avqust ayında yenidən baş çəkiblər. Qurumdan bildirilib ki, saxlanılan şəxslərlə təkbətək görüşlər keçirilib və onların ailələri ilə əlaqəsi üçün şərait yaradılıb. Mandatına uyğun olaraq, Beynəlxalq Qızıl Xaç Komitəsi prosedurlarına uyğun olaraq, baş çəkmələrlə bağlı müşahidələri və tövsiyələri yalnız saxlayan tərəflə paylaşır və müzakirə edilir, deyə məlumatda qeyd olunub.